Türkiyənin Suriya ərazisində keçirdiyi Zeytun budağı əməliyyatı nəticəsində 3486 terrorist zərərsizləşdirilib. Bu barədə Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan açıqlama verib. 2 aya yaxındır həyata keçirilən hərbi əməliyyatlar zamanı Afrində əsas mövqelər Türkiyə silahlı qüvvələrinin nəzarətinə keçib. Və bunu qorumaq zorundayız. Bu arada Afrinin teröristlərin nəzarətində olan ərazilərindən yeni görüntülər yayılıb. Döyüş gedən ərazilərdən çıxmaq istəyən sakinlərə teröristlər tərəfindən maneələr yaradılıb. Onlar Afrindən çıxmaq istəyən sakinlərin önünü kəsir və bölgədən getmələrinə mani olurlar. Hərbi əməliyyatlarda iştirak edən Türk hərbçilərinə isə Türkiyənin müxtəlif bölgələrindən dəstək gəlməkdədir. Adıyamanda tələbə yataqxanasının sakinləri otaqların işıqlarını tənzimləyərək binada Afrin sözünü canlandırıblar. Şəhidlər ölməz, vətən bölünməz şüarları səsləndirən tələbələr İstiqlal marşını oxuyaraq hərbiçilər üçün dua ediblər.